Sabah xeyir dostlar. Kökə ağaclarından 4 dənəsindən cəmi 1 dənəsi qalıb. Bax bunun dibinə birinci peyin vermişəm. Görürsüz, bu tərəfə vermişdim. Qışı otlar çıxıb. İndi bu ağac da görürsüz, bax aşağı sələrdə bax belə yarpaqlı. İndiyə qədər belə yarpaqladığını görməmişdim. Üzərində olan köhnə buğumlardan verdiyi bax bu formatda yarpaq çıxmışdı. Bunları da bilmirəm bir həşərat yəni ki yeyib. Yəni buradakı olan bu məsələn bu dağdan bir şey yoxdur. Amma diqqət edirsiniz aşağıdan sanki bu peyinin şeyinə gücünə burada güclü yarpaqlanma gedir. Fikir verirsiniz. Yəni ağac hələ indi elə bir iki şeyə gəlir də özünə gəlir yəni. İndi bunu da bilmirəm. Yəni ola bilər ki torpağın turşuluğu azdır. Və peyində də istər-istəməz turşuluq qatacaq maddələr olduğuna görə torpaq turşulaşdıqca bu yaxşı bir şəkildə verim ala bilir. Baxacaq, izləyəcək görək nə tər olur. Yəni 4 dənə ağacdan ikisi zaten kök sistemi zaten məhv idi. Yəni onlar inkişafa getmədilər. 2 dənəsi 2 dənəsi qalmışdı geriyə. Biri də ki belə yəni daimi suyunu falan zamanında verməyimizə baxmayaraq amma dibinə belə peyin verməmişdim. Peyin torpağını tökərkən vermişdim. Peyin, kül, qum, gilli torpaq bunları qəşəng qarışdırıb yəni bir formada hazırlamışdım amma belə formatda şey verməmişdim. İndi üzərindən hər dəfə ehtiyac olduğu zaman demək azota ehtiyacı var, turşuluğa ehtiyacı var torpağın və bu şəkildə də indi dənəmədə də, yəni necə deyirlər, təcrübədədir. Baxaq görək necə olur.